dostlar ve bugünleri sizinle beraber məhz Xocalıdan danışacağız. Xocalımızdan ve vaxtıyla Xocalımızda biz Xocalıdan dərgin düşen zaman, vaxtıyla qaçqın ve məcburi köçkün düşen zaman necə ayaqların Xocalıdan çıxmışıqsa, necə gedən zaman biz başımıza gələn hadisələri yaşamışıqsa, indi ermənilər Xocalıdan çıxan zaman öz aileleriyle, evleriyle çıxan zaman hətta bütün əşyalarını da özləriyle aparırlar ve bu fərqi nəzər yetirdikdə biz görürük ki, həmin o fərqlə, o vaxtki fərqlə, indiki fərq arasında, 30 il önceki fərq arasında büyük bir sədd var. Ve bununla da biz öz xalqımızı, Azərbaycan xalqını, Azərbaycan əskərinin onlara olan bax, dəyəri göstərir. Dəyəri deməyək, daha düzgün olar deyək ki, öz kulturu, mədəniyyətimizi göstəririk, öz humanistliyimizi nümayiş elətdiririk. Çünki vaxtilə bizim körpələrimiz 9 gün, 8 gün meşədə ac qalan zaman, ayaqların qalan zaman, evdən yalnız açarlarını götürüb qaçan, çıxan, bax, o körpələrin keçirdiyi stres, o körpələrin keçirdiyi psixoloji travma indi də onlarda yaşayır. Amma biz bu travmanı, bu stresi nə onların qadınlarına, nə onların körpələrinə, nə onların yaşlılarına yaşatmırıq. Bununla da biz elə məhz Azərbaycan xalqının humanistliyini bütün dünyaya, ictimaiyyəti nümayiş elətdirir. Və bugün də bu mövzu ilə bağlı elə əslən Xocalıdan olan, Xocalıda vuruşan Qarabağ müharibəsi veteranı Xəlil Vəliyev bizimlə bərabərdir. Xoş gəlib, səfa gətirmişsiniz. Və eyni zamanda məhz bizim mənfur düşmənlərimizin həqiqi üzünü, onların təcavüzkar bir millətin nümayəndəsi olduğunu nümayiş elətdirəcək 8 gün erməni əsirliyində qalmış Qarabağ qazisi Hüseyn Ağa Quliyev bizimlə bərabərdir. Xoş gəlib, siz də səfa gətirmiş Hüseyn Ağa bəy. Xəlil bəy, istəyirəm gəlin ilk öncə bax Xocalımızdan danışaq. O fərqi siz də gördünüz. Sosial medialarda şəkillər də paylaşıldı, Müdafiə Nazirliyi tərəfindən videolar da təqdim olundu ki, biz evdən gedəndə yalnız açarımızı, bayrağımızı götürüb getdik. Onlarsa öz evlərindən, özü bizim evlərimizdən gedən zaman unitazlarına qədər özləri ilə apardılar. Ağaclarımıza qədər kəsdilər, evlərimizə qədər yandırdılar. Yəni bu fərqi dünya ictimaiyyət artıq görür və kimin təcavüzkar, kimin isə artıq zərər çəkmiş olduğu göz qabağındadır. Əvvəla icazənizlə bizim bu haqq müharibəmizin, savaşımızın deyək ki, sonu gec-tez elə bu qalibiyyətlə, bu qələbə ilə başa çatmalıydı. Çox şükür Allaha ki, şanlı ordumuzun zəfəri ilə, Ali Baş Komandanımızın rəhbərliyi ilə biz işğal altında olan torpaqlarımıza artıq dönürük. Artıq o bir acı xatirə kimi, acı bir ləkəli bir tarix kimi deyərdim ki, tarixə keçər. İnşallah torpaqlarımızın işğaldan azad olandan sonra yeni bir həyatla, yeni bir nəfəslə Qarabağımızda yaşamağa başlayarıq. Bugünkü gündə Azərbaycan ordusunun və Azərbaycan, ümumiyyətlə Azərbaycan xalqı ilə Azərbaycan ordusunun onlara qarşı olan münasibət heç cürə müqayisə olunan, olunmaz bir dərəcədədir. İstər xalq baxımından, istər dövlət baxımından, əsgərimiz baxımından. Mən bir kiçik xatırlatma deyərdim ki, Xocalı soyqırımı zamanı 25-dən 26-sına keçən gecə bildiyimiz kimi bu tək ermənin işi deyildi. Erməni bir alətdir, xalq da deyil, millət də deyil, hər hansı bir toplumdur. Və bunlar əldə həmişə hər zaman tarix boyu alət olublar. Onlar rusların əllərinə bir alət olaraqdan Xocalılara bir metr belə koridor verməmişlər. Və Xocalda bilərəkdən erməni və rus birləşməsi tərəfindən o zaman Xankəndə yerləşmiş 366-cı motatıcı alay vasitəsilə Xocalara soyqırımı yaşatmışlar və bir metr də olsun belə koridor verilməmişdir. Amma bugünkü gündə biz Azərbaycan əsgərinin onların baxmayaraq ki, bu günlər özlərini məzlum kimi göstərirlər, yaşlı göstərir və yaxud da ki, hər hansı bir sadə kənsi kimi öz mal heyvanını aparan bir kənsi kimi göstərir. Əslindən bu belə deyil, onlar bizim qanımıza susamış, ən qatı cinayətkar, ən qəddar cinayətkar olublar bizlərə qarşı və Xocalda da öz, deyək ki, o mənfur niyyətlərini həyata keçirməyə onlar üçün şans yaranıb və ediblər. Bu günlər özlərini məzlum kimi aparırlar. Heç də bunlar məzlum deyillər. Basın sözü görür, məzlum kimi aparırlar, indi aparırlar. Amma artıq şahid də var və şahidlər də tarix də onu göstərir. Şahidlərdən biri burada, bizim yanımızda, əyləşib. Hüseyn Ağa bəy 8 gün əsirlikdə qalıb. Hüseyn Ağa bəy, bax, əsirlikdə 8 gün qaldığınız gün ərzində. Bilirəm, siz bunu hər dəfə danışanda içimizə, ürəyimizdə əlbəttə ki, bir ki, xəncər sapıldı ürəyimizdə. Mən istəməzdim sizə yenidən o günləri yaşadaq, yenidən o hissləri yaşadaq. Amma ən azı biz bunu deməliyik. Deməliyik ki, dünya ictimaiyyət bunu eşitsin və bilsin, məlumatlı olsun. 8 gün ərzində orada nələr çəkdiniz?
nə işgəncələrə məruz qaldınız? İstəyin, bax, onları bizimlə bölüşək. Xocalıda mən 100 yaşım, mən belə danışma kuskusu olacaq. Mən əslində danışmada kuskusu yəni danışma işgəncədən. Yəni danışmada belə danışma kusuru var, onunla üzr istəyirəm. Mən erməni 25-ci 26-cı keçəcək ildə 366-cı motoray. İndiki Rus yəni iyrənc Rus, yəni öz niyyətini keçəcək. Yəni yenə Qarabağa gəldi Rus. Rusun gəlməyinə mən çox əsəbi pis oldum. İndi bunu biz bilmərik. Yəni albaş komandan gözəl bilər ki, nəticə gəldi, nə gəldi. Yəni bəlkə xeyir bundadır, biz onu bilmərik. Amma Xocalının qırılmasında 366-cı motoray erməniyə bir yerdə Xocalı mühasirə aldılar. Həmin gün mən də post səhəndə də komandir idim. Yəni yol var, yoxsa mən baxırdım. Duydum, 32 nəfər məndə vardı, bir avtomat məndə vardı. Komanda kimi mənə vermiş avtomat. Yəni hamısı əldə, bəzi əldə quş tüfəngi vardı. O da ov üçündür, yəni nəsə yara sizə deyər ki, məsələdə nəsə qoruyasın. Yəni o vaxtdan belə deyək də, hərbi baxımından, texnika yəni, baxımından, o vaxtdan, yəni, kimi... Ali baş komandan yoxdur bizdən. Şükündür, Ali baş komandan var, bir rəhbərlik var. Amma Xocalı səhərə kimi ot yandı, 366 ermənin bir yerdə qırıldı söz, yəni, kimsə kömək eləmədi. Şuşada olan texnikalı vardı, kimisə kimlərisə əlində idi. Adnan bəyin texnikalı vardı, kimlərisə əlində idi. Yəni Ağdamın cəmaatı imkan verməli ki, Xocalı kömək eləsinlər. Yeni cəmaatı imkan vermədilər. Bəzi qüvvələr var ki, məsələn, o vaxtı məsələn, xalç əvəzi dövrü idi. Xalç əvəzi hakim idi, başçılar gelişmişdi. Biri qarpı satırdı gəlmişdi, biri yeni dünyam, nə iş, məllimişdi, hakimə gəlmişdi. Bunların səhsəsini, yəni üzək görməməkdən Xocalı hakimə qarabağ baş verdi. Qarabağ baş verdilər, bu vaxt məni ağır qəbul texnikanı vurdular, yəni artıya da vurdular. Evim bir oğlu olmuşdum, tək evad idim, yəni köylü getmiş mərdəni. Bu vaxt ərzə verəndə dedi ki, olmaz bir ixtiyarımız yoxdur, ərzə verəndə dedim ki, əfarmışsa özüm öldürəcəm, bu sizin üstündə qalsın. Bunlar məcbur oldular. Köylü ərzə verəndə dedim ki, əsr tutsan, yaralansan, şəhid olsan, heç bir məsuliyyət daşımır. Yazdım, ərzəm verdim, mən köylü getdim Qarabağa, köylü döyüşə. Yəni, mən öz vətənimi qordum, mən hansı getmirdim ki, mən gedim kimsə toxan şəhid olam. Elə sizin sözünüzdən, bax, həqiqətən də belə bir nəticə gəlmək olar ki, o vaxtki hakimiyyət bizim torpaqlara rəhbərlik göstərdiyi məsuliyyətsizlik ücbatından biz öz torpaqlarımızdan düz 30 il olduq. Biz bax bu müddət ərzində torpaqlarımızın bizdə olmamasına görə düşmən tərəfindən işğalı da məhz vaxtilə 30 il öncə dövlət rəhbərliyində məsuliyyətsiz şəxslərin olması buna bugünkü günə gəlib səbəb oldu ki, amma şükür ki, bugün biz o problemi həll etmiş olduq. Baxın, görün kimlər idarə edirdi Azərbaycanı o vaxt. Parlamentin sədri kiçik elmi işçi idi. Özü də uğursuz bir elmi işçi idi. Dövlət katibi. Komsomoldan çıxmış karyerist, özü də sonraki mərhələdə öz liderinə həyənət etmiş, onun kürsüsünə, kreslosuna göz tikmiş, onun ölümünə hamıdan çox sevinmiş və ondan sonraki həyatını sadəcə olaraq xarici dairələrin idarəsi altında keçirən bir adam. Onlardan hansı idarəçilik gözləmək olardı? Onlardan hansı vətənpərvərlik gözləmək olardı? Hansı peşəkarlıq gözləmək olardı? Xarici İşlər Naziri, heç bir dildə danışa bilməyən təsadüfi bir adam, fizika müəllimi, hansı ki, ümumiyyətcə başa düşmürdü ki, xarici münasibətlər nədir, beynəlxalq norma prinsiplər nədir? Sadəcə olaraq turist kimi ora-bura gedirdi və ağzına gələni danışırdı. Müdafiə naziri, riyaziyyat müəllimi. Riyaziyyat müəllimi müdafiə naziri ola bilərmi? Məhz bu riyaziyyat müəllimi Şuşanı düşmənə təhvil verdi. Deyirdi ki, Şuşa əldən gedərsə başıma güllə vuracaq. Bugünə qədər orada-burada sülənir. Şuşanı biz qaytarmışıq, biz! Siz satmışsınız onu, xalq xainləri. Və həqiqəti vurğulayır, həqiqətdə cənab prezident Ali Baş Komandanımız deyir, milli qəhrəmanımız deyir və düzdür, o 8 gün keçirdiyiniz o əsirlikdə və 8 gün yaşadığınızı indi biz heç bir erməni əsrinə yaşatmırıq və bununla da biz öz humanistliyimizi göstəririk. Sadəcə istəyirəm bilim ki, siz nələr yaşamışsınız. Bax, dünya bilsin, ictimaiyyət bilsin, bilsin ki, bizim əsirlərin onlar başına nə oynaqçıdırlar? Onlar baxmırdılar, körpə uşaq olsun, başdan keçə kəsirdilər.
Hər gün qadın hamilə qadın qarnından çəkəcək uşağı yerə salacaq. Siz şəxsən bax nə edə orada məsələn şəhər çağırdı. Mən hərbi formadaydım. Hərbi formada olduğum mən 8 il saqqamam səsab şəhərdə hərbi forma oldum. Yəni mən apartdan danışdırdılar. Ki harda nə var, hara silah var, kim hardadır, kim hardadır. Siz harda yaralı oldunuz mu? Əsir götürdülər yaralı. Mən əsir götürdüm. Ağır artıq vurmuşlar. Mən özümü almamışam. Mən boşu şu maşın çıxanda atını vuranda mən itmişim özümü. Özümü almamışam. Deməli o aparmışlar. Ailəmdə ailəmdə sonra ermənidə əsirdim. Aylanda artıq göz ki başının üstündə ermənilər var, əsir götürdülər. Hər gün gördülər insanı döyərlər. Məsələn hərbi əsirdir. Məsələn vurarsan lap əl dənə təpik vur. Əsir də söz almaq üçün insanı ağaçla, insanı arvatınla dövmək, insanı məsələn döyüb buz var, bunun üstünə qoydular. Sağız orada sonra dedi durayağa. Donmuş bədən neçə durasan ayağa. Mümkün deyildi. O qədər təpiklə vurdular, o qədər vurdular, qan da qalmamışdı. Qan insana göndə tanıyamadım, kişidir, qadındır. Qan o qədər axmış ki, ayağa durdurdular məni, ürəklər soymurdu. Məsələn, bir dəkəm, həddini atı işləncə, mənim 2 yaşı altından 2 oğlu var, 8 oğlu vardı. Onlar da aparlar, erməni aparmışlar, dən Ermənistana. Yatdılar bunu mənə yarıma ki, sənin evladın var burada, heç kim yoxdur burada. Onlar uşağın başı kəsməklə atanı sındırmaq, ailəni sındırmaq ki, kimsə bizi satsın, kimsə desin. O vaxt uşaqlar da əsir götürmüşdü. Əsir götürmüşdü, yatdılar mənə yarıma, mən qanın içində olduğuma görə uşaq mənə yaxın gəlmədi. Uşaq belə qorxdu, şükürəm kimsə satmaq. Mən uşaq özü qurmağa gəlir. Özümü qurban vermişəm sizə vətənə. Uşaq 2 yaşındaydı. Uşaq 2 yaş 6 aylıq idi. Uşaq mənə qaçdı, dedi, yox, uşaq bu uşaq deyil. Uşaq apardılar. Məni hər gün, yəni orada hər gün insanın içində döyürlər. İnsan 3-də döyürlər, 4-də döyürlər, 5-də döyürlər. Hava döyürlər, hava ayırıram, özüm olmuyor. Qamqalımı qırdılar, çənəmi qırdılar, barmaqlarımı qırdılar. Yəni ayağım iki yerə çat vermişdi. Ayağa duranda zorundu, ayağımı yer sıxamırdım. Yəni çağ demişdi, ayaqlarım şişmişdi, qırxlarım şişmişdi. İnsanı deməklə, dillə gətirə bilmirsən ki, insanı necə işləncə verdilər. Çünki mən dəyişilən vaxtı, dəyişilən gətirilər ağdam qovurlar, şeylər, meyitlərin içində qovurlar, xəbərdəki bəs meyit gəl. Mən dəyişiləndən bir dəqiqə sonra çümçə komaya çıxmışam. Ağırdan çümçə komaya, yəni özümdə olmamışam. Apaq qoyuram, meyitxana ki, bu da öldü. Anam gəlir. Və eyni zamanda bax düşmənin Azərbaycan əskərinə, Azərbaycan vətəndaşına, tək Xocalıda yox, Qarabağı işğal etdiyi müddətdə göstərdiyi bütün o təcavüzü qısa reklam arasından sonra daha ətraflı işləyəcəyik. Ona görə heç yana ayrılmayın, elə bizimlə bərabər qalın. Davam edirik, bəli, evimizə qayıdırıq, biz evimizə qayıdırıq, biz artıq Qarabağımıza qayıdırıq, biz doğma yurdumuza qayıdırıq, 30 ildir həsrəti ilə yaşadığımız ata-baba evlərimizə qayıdırıq, açarlarımızı evdə saxladığımız, bax, o evlərimizə qayıdırıq. Amma əlbəttə ki, bu sevinç hissi, bu qələbə hissi bizə o erməni təcavüzkarlarının, erməni vandallarının, erməni əsirliyində olan bizim əskərlərimizə yaşatdığı, bax, o hissləri, bugünkü qələbə bir az deyil, səngidə bilir. Amma ən azı biz o hissi yaşamışıq. O yaşadığımız hissi o əclaflara indi yaşatmırıq. O alçaq düşmənimizə indi yaşatmırıq. Çünki bununla da dünyaya, ictimaiyyətə kimin haqlı, kimin haqsız olduğunu göstəririk. Əgər illərdir ermənilər deyil, dillərində deyirlər ki, haqlı bizim həqiqətləri götürüb yalan olaraq cəmiyyətə, dünyaya səngidirlərsə, indi sağ olsun dünya artıq çəhrayı eynəklərini çıxarıb və həqiqəti anlayır. Tərəzinin hansı tərəfdə ağır, hansı tərəfdə yüngül olduğu tərəfdə çox gözəl görür. Buna biz də sevinirik və buna bizim dəyərli mənəvi dostlarımız, türk qardaşlarımıza təşəkkür edirik ki, ictimaiyyətə bu həqiqətləri yansıtmaqda bizə yardımcı oldular. Pakistan bizə mənəvi dəstək oldu, onlara təşəkkürümüzü bildiririk ki, istər müharibə dövründə bizim arıq mənəvi dəstəyini bizdən əsirgəmədi. Və bizim əskərlərimizin eyni zamanda ermənilər tərəfindən əsir götürülmüş vətəndaşlarımızın bugün çəkdiyi, o vaxt çəkdiyi istirabları məhz bugün sizə bir də xatırlatmaq istəyir. Xatırlatmaq istəyirik ki, dostlar, unutmayasınız, biz qələbə çalsaq da, biz bugün qələbədə yenə də qalib olsaq da, bizim düşmənimiz elə bir alçaq, elə bir mənfur düşməndir ki,
o yenə də sakit durmayacaq. Ona görə də istər Azərbaycanda, istər Azərbaycan hüdudlarından kənarda olduğunuz müddət ərzində gözünüz həmişə açıq olsun. Həmişə ayıq olun. Heç vaxt təxribat xarakterli hansısa bir işlərə uymayın. Dövlət tərəfində durun və dövləti düşünün. Bir yumruq tək Ali Baş Komandanın arxasında durun və bununla da bütün həqiqətlər daim yerinə düşəcək və biz qələbəmizi daim olaraq çalacaq. Və mən də elə istəyirəm ki, elə siz də bu 8 gün erməni əsirliyində olan, bu əsirlikdə olduğu zaman çəkdiyiniz bu istirabları, çəkdiyiniz o əziyyətləri elə ictimaiyyətə də, bizə də, hələ də bəzən erməni pərəst qüvvələri var, sapıdır özümüzdən olanlar var ki, hansılarsa hələ də deyirlər ki, ermənilər haqlıdır, tırnaq arası əlbəttə ki. Bax, onlara bu həqiqətləri siz də çatdırasınız. Ki bilsinlər ki, erməni nə idi, nə olub və nə olacaq, bu dəyişilməyəcək. Bu erməni, erməni uşaqlarına, məsələn, anında olanlar ölərlər, Azərbaycan tüftüklər deyirlər, o yetişdirirlər, nifrətlə yetişdirirlər. Mənim ağzıma hər gün bəlkə 5 dəfə silah sarılır ağzıma. Ağzım təbii 40 kilometr, işləyəm mənim 40 kilometrdir ki, danış. Mən ancaq bir şey bilirdim ki, yəni heç bir danışmam. Mən yanıma iki kişi gəldi, Cavan vardı, qarmonu vardı, başa kəsdilər 17 yaşında. Canan kişi gəldi ki, sən evin biri olsan, nəsə bir şey boynuna səni dəyişdirlər. Axırı mən 3 dəqiqə gəlmə, 2 dəqiqə gəlində dedim ki, getməyəm, gəlmə, mən burada öləcəm. Amma deyərsiniz ki, bizə gəl öldü. Yəni, heç kimi satmadım, öldüm. Amma bunu deyərsiniz. Deyirsən, evin tək olsan, seçmişsin, səni qudu əşinə deyir, mən öz öləcəm. Ya burada ölməliyəm, ya gedib Azərbaycanda ölməliyəm. Mən saxın kimi orada ölməliyəm. Ya burada şərif ölməliyəm. Ya mən yolda seçmişdim. Ya məni işte, doğrasalar da mən danışası gəldim. Yəni kimsə satası gəldim, kimsə harada nə var deyəsi gəldim. Çünki bunu ermənilər bir mənim forma olduğuma görə məni hər dünə işgəncə verdilər. Hər gün ağaçla dövmə, məsələn daşı, əmrisinə daşı, yastı daşı. Bunu belə danışırdım, qəfildən qulandırın, ətə vurdursa qulandırın. Qulanımın qan axdı olandım. Yəni qulan pərdəsi partladı. Bir də alim kisərdir. Bu cür zülmünə vermək. Qadına var ki, məsələn üz deyəm, döşlərin ki, kəsib uşağın ağzına qoymuşlar. Bu cür, yəni bu cür işgəncələri, bu cür haramçılıq edirlər. Yəni bunlar, desən, donuz oradan yaxşıdır. Donuz nəyəsə xeyir verir. Bunlar heyvan olsa da, Amma donuz ermənidən yaxşıdır. Söylədiniz ki, yerində söylədiniz o sözü ki, onlar biləndə ki, hansısa əskərin və yaxud da ki, hansısa bir vətəndaşın evladı yanındadır, onu gətirirlər ataya əzab vermək üçün, evladının başını oynatırlar ki, ata görsün. Yəni, bunu söyləmək və bəli insan düşünür ki, yəni sən nə qədər insanlıq səndə yoxdur, nə qədər ürəyin daş bağlayıb. Hətta mən bu yaxınlarda Zori Balalyanın çıxışını gördüm. O erməni vandalının 85 yaşlı bax onların yazıçısı canlı yayıma çıxıb və sosial mediyalarda jurnalistlərə müsahibə verib ki, mən o vaxtı 17 yaşlı Türk qızının otağa daxil oldum, əllərini diri-diri qızı mıxlamışdılar. Qızı diri-diri mıxlamışdılar. Onun da deyir gözünün qabağında 7 yaşında uşaq var idi, Türk oğluydu. Onu deyir götürdüm başdan diri-diri uşağın ətini soymağa. Soydum və sonra dayandım, gözlədim ki, görüm o neçə dəqiqədən sonra uşaq öləcək. Yəni, bunu elə rahatlıqla danışır ki, elə bir ki, bu insanın içində ürək deyilən bir şey yoxdur, insaf deyilən bir şey yoxdur və hətta utanmaz da qeyd edir ki, mən belə eləməklə erməni xalqı mənimlə qürur duyur. Yəni, mən onu görən zaman qıcıqlandım və hələ dedim ki, dünya bu cür zalımı necə daşıyır, dünya bu cür zalımı necə tab gətirir. Hələ indiyə kimi dünyasını dəyişmir, 85 yaşına qədər hələ də sağdır. Amma sonra bir anlıq düşündüm və düşündüm ki, yaxşı ki də sağdır. İndi bizim əskərlər, bizim şücaətli ordumuz onu mənən, bax bu dəqiqə, onu mənən əzablar verir ki, biz 30 il öncə bizim haqsız olaraq əlimizdən aldığımız torpaqlara biz haqlı olaraq geri qayıdırıq və bunu dünya ictimaiyyət Azərbaycan xalqının arxasında duraraq qayıdırıq. Və bunu hər kəs dilində deyir ki, Qarabağ Azərbaycandır. Qarabağ Ermənistandır kəlməsi yoxdur. Olmayıb olmayacaq da. Yalandan Qarabağa ərsaq adını qoymaqla onu artsaq eləmək olmaz. Qədim ərsaq sözünü, o da gedir yenə də mənşəyə kökü dayanır albanlara. Ax, albanların isə ermənilərlə ümumiyyətlə heç bir aidiyyəti olmayıb. Ermənilər özlərini vaxtı ilə böyük erməni krallığı ilə yenə də bir tuturlar, amma erməni krallığının da ümumiyyətlə bunların tarixinə, millətinə heç bir aidiyyəti olmayıb. Yəni, insan uydurmalar eləyir, elə bil ki, gözünün qabağında
təcavüzkər bir körpü uşaqdır. O təcavüzkər körpü uşaqdan hər şey gözləmək olar və ağlına nə gəlir danışır. Nə istəyir danışır. Bugün əlindən aldığı telefonu da deyəcək ki, mən icad eləmişəm. Yəni, buna qədər ucuzlaşan bir xalqdır, buna qədər ucuzlaşan bir millətdir. Və bu cür insanın vaxt göstərdiyi təcavüz artıq bariz nümunədir ki, insan dili ilə qeyd edir. Yaxşı ki, o zaman evladınız sizi tanımayın. Yaxşı ki, o zaman evladınız qorxub sizə qaçıb atasını qucaqlamayın. Gəlsəydi, mənə gəlsəydi, yəni, sən də bizim borcumuz, yəni, o da ki, elə döyüşək, tək döyüşdə getmiş ki, yəni, uşaq mənə gəlsə də, uşaq mənim ki, əgər mən o gün silahın qabağında, o gün ağzıma silah saldı, mən danışmamsa, uşaq ölsə də mən danışmayacaqdım, yəni, kimsə satmaq, kimsə göstərmək. Yəni, mən bu cür böyümüşdüm, yəni, hər bir Azərbaycan əsgəri bu cürdür. Əsgəri bu cür, yəni, kiməsə demək, mədə nədən qorxum, kimsə əzutum. İnsan bir gün, yəni, bir gün öləcəkdir. Uşaq indi öləcək, əldə sonra öləcəkdir. Yəni, şərəflə ölmək hər bir Azərbaycan əsgəri bunu öz üstündə götürürdü. Hamı şərəf ölmüş üçün, çünki Qarabağ azad etmək üçün bu qədər əsgərim getirir, bu qədər könüllərim getirir. Hamısı nə qeyd etmək ki, sağ gələ, sağ gələ. Bunlar şəhidi qəbul etmək ki, mən şəhid olmaq üçün gedirəm vətən yolunda. Bu cür getirir. Mən həmçində o dövrdə, şükür ki, indi Ali Başkomandan var, birlik var, yumruq var, bu sözü deyən var. Amma bizim vaxtımızda hər başında 100 nəfər girmişdi, olmuş komandir olmuşdu. Biri çıxırdı Şuşanın başında, başıma güllə vuracam. Biri Şuşa getsə, özümə öldürəcəm. Biri filan yerə getsə, Kəbizə getsə, mən dünyanı dağıdaram. Niyə dağıtmadın, Kəbizə getdi, özü ölmədi. Şuşa getsə, özü ölmədi. Qarabağ getdi, ya kimsə, hansısa ölmədi, hansısa evaqda gəlib ölmədi. Amma bu gündə yenə kəsiblar, yenə aşağı tətəbiqən insan, həmişə biz vətənə boşluyuq. Vətənin köyəni boşluyuq. Söyləyəcəm, siz dediyinizi biraz qarşı düşmüş olacaq. Çünki bu dəqiqə hal-hazırda mən cəbhədə jurnalist də görürəm, müğənni də görürəm, hansısa bir politologu da görürəm, sosiologu da görürəm, dövlət məmuru da görürəm. Çünki bu dəqiqə hər kəs bir yumruq təkbirləşir və bu Azərbaycan xalqı deməkdir. Yumruq var ona görə. Çünki Ali Başkomandan deyəndə ki, biz birlikdə güclüyük, bunu əbəs yerə demədi və özünüz də gördünüz ki, siyasətdə müharibədən öncə çox güclü çevrilişlər apardı. Neçə-neçə icra başçısı dəyişdi, neçə-neçə dövlət qurumunda çevrilişlər oldu, televiziya rəhbərləri dəyişildi. Yəni, demək ki, dövlət başçısı demişkən, hər kəs, hər kəsin gözündə birdir. Əslində, əvvəllər də bizim iki doğullarımız var idi. Yəni, mən bu dəqiqə buradan bundan öncə, 1-ci Qarabağ müharibəsində vuruşan əskərlərimizin göstərdiyi şücaiyyəti alçaltmaq istəmirəm. İki doğullarımız var idi, düşmənin gözünə dik baxan qardaşlarımız var idi, atalarımız var idi. Hər dəfə onları təqdim etmədən qürur hissi duyuram. Amma çox təəssüf edirəm ki, o vaxtda o igidlərimizin başında Ali Başkomandan kimi iradəli bir rəhbər yox idi. Olmuş olsaydı, biz bu dəqiqə 30 il ərzində torpaqlarımızı əlimizdən almazdılar. Demək ki, o vaxtda dövlət rəhbərliyində olan şəxslərin boşluğundan, dövlət rəhbərliyində olan o məsuliyyətsizlik bizim o neçə-neçə igidlərimizin şəhid olmasına məcbur oldu. Neçə-neçə igidlərimiz istəyirdi, neçə-neçə igidlərimiz qazi oldu, neçə-neçə o cəsur oğullarımız vətəndən didərgin düşdü. Hər şey deyir, hər şey bir başdan asıldı, o da rəhbərdən. Bugün isə şükür Allaha bu yoxdur. Xəlil bəy, siz özünüz də bax Qarabağda, Xocalıda vuruşmuşsunuz. Həmin o vuruşan zaman nələrə siz şahid olmuşsunuz? Axı, siz özünüz də həm də Xocalıdansınız əslən. Bəli, deməli, indiyənə qədər Xocalı haqqında çox məlumatlarımız var və hər bir Xocalını tərpətsəniz, biri-birindən ağır, dərdli, kədərli məqamları sizə söyləyər. Deməli, Xocalıya qədər şu olan proses başqadır. Hüseyin ağanın dedikləri o məsələlər vardır ki, Xocalı onlar üçün göz dağı idi. Xocalını 4 il mühasirədə saxlamaq, o qədər sıxıntıya, gərginliklərə baxmayaraq Xocalı orada çox dəyanətlə dayanırdı və erməninin göz dağı idi. Mən o zamanla belə düşünürdüm və belə idi ki, həqiqət belə idi ki, əskərənin alınması, əskərənin ortadan götürülməsi Xocalının azadlığı və Qarabağ mənə elə gəlir ki, tamamilə azadlığı demək idi. Xocalının getməsi isə gözümüz göz önündə olan bu faciələrə yol açdı, belə oldu. Yəni, ona qədər ki, olan Xocalıdakı olan o proseslər, mərd oğlanların hərəkəti, cəsarətlərdir. Əsir götürülən yoldaşlardan, qardaşlardan məhz, yəni onları dəqiqləşdirib almaq istəyirlər ki, sözlərini almaq istəyirlər ki, kimlər olublar, kimlər neyiniblər. Yəni, insanlığa susamış bir cinayət törətdilər, insanlığa, bəşəriyyətə qarşı olan bir ağla gəlməz dəhşətlər, faciələr törətdilər və əsirliyə gələndə, demək,
1275 nəfərimiz əsirlikdən keçmiş insanlardır. Onların içərisində hər birisi mənim üçün doğmadı, əzizdir. Öz yerinə balaca bir el-oba, hamımız bir-birinə qohum, yaxın insanlarıq. Və xüsusilə yəni burada atam, böyük qardaşım, böyük qardaşımın 3 yaşlı qız uşağı qucağına əsir götürülmüşlər. Bunlar 3 gün, 3 sutka Kətik dağına, qarlı çoğunlu yollarda azaraqdan əziyyət çəkəndən sonra əsir götürülmüşdü Dəhraz kəndinə və 3 günlə orada əsirlikdə qalmışdılar. Onların hər birinin, demək ki, hər biri danışanla başqa bir dəhşət danışırlar. Hər əsir gördüyü mənzərə başqadır, tamamilə başqadır. Hüseyin ağa deməli, o mənzərəni görməyib, amma şükür ki, şükür eləyir ki, o uşağı onu tanımayıb, o mənzərəni, o dəhşəti yaşamayıb. Ancaq o dəhşətləri digər məkanlarda yaşadıblar. Uşağını valideynin gözü qarşısına ağla gəlməz işgəncələrin verilməsi və yaxud da ki, ərin xanımının gözü qarşısına və yaxud da ki, əksinə bütün bu dəhşətləri ağla gəlməz müsibətləri biz görmüşük, yaşamışıq Xocalılar olaraqdan. Əsirlikdən buraxılan insanlarımız da yenidən yaşamaqsı üçün buraxılmayıblar heç də. Bizə ömürlük gözdağı olması üçün buraxılıblar və yaxud oradakı gördükləri dəhşətlər, işgəncələri bizlərə çatdırması, canlı şahid olaraqdan çatdırması kimi o məqsədlə buraxıblar. Mən Xocalı öz müdafiə batalyonunun əskəri olmuşam, əsir düşməmişəm deyə o mənzərələri, yəni Hüseyin ağa kimi dostlarımızın, qardaşlarımızın dilindən, eyni zamanda atamın, qardaşımın, körpə balamızın dilindən onları eşidib o mənzərələri biz danışmağa məcburuq ki, ermənilər bizim başımıza məhz bu müsibətləri gətiriblər. Və həqiqətən də mən sizə buna görə təşəkkür etmək istəyirəm ki, həqiqətləri deyirik. Biz həqiqətlərdən danışırıq, biz uydurmalar demirik, biz nağıl danışmırıq. Biz başımıza gələn faciənin erməni vandalları tərəfindən törədilmiş, işgəncəyə məruz qalmış insanların ahını, naləsini bütün ictimaiyyətə çatdırırıq. Sizə təşəkkür edirəm. Amma siz isə dostlar, unutmursunuz ki, bizim gözümüz açıq olmalıdır. Yəni, bunu hər dəfə deyirik və demək də məcburiyyətindəyik. Çünki erməni pərəst qüvvələr var və olub olacaq da. Biz sadəcə olaraq provokasiyalara uymamalıyıq. İstər Azərbaycanda, istər Azərbaycan hüdudlarından kənarda gözümüz daim açıq olmalıdır, başımız dik olmalıdır. Çünki biz qalib xalqın nümayəndələriyik, biz məğrur xalqın nümayəndələriyik, bir sözlə biz Qarabağlıyıq.